Hesabat dövrü ərzində ölkə iqtisadiyyatına 6 milyard dollar sərmayə qoyulub. Kənd təsərrüfatında 7,6% artım qeydə alınıb. Xüsusilə bitkiçilik 14%-dən çox artıb. 64 min yeni iş yeri yaradılıb ki, onlardan 58 mini daimi iş yerləridir. Dövlət investisiya proqramında nəzərdə tutulan bütün məsələlər öz həllini tapıb və hazırda bütün infrastruktur layihələri uğurla icra edilir. Bu sözləri bugün rayonda fəaliyyət göstərən idarə, müəssisə və digər təşkilatların nümayəndələrinin iştirakı ilə keçirilən 2018-ci ilin birinci yarısında Quba rayonunda sosial-iqtisadi inkişafın yekunları və qarşıda duran vəzifələrlə bağlı yığıncaqda rayonun rəhbəri Ziyəddin Əliyev deyib. Hesabat toplantısında geniş məruzə ilə çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı bildirib ki, ölkəmizin hər yerində olduğu kimi rayonumuzda da 2018-ci ilin birinci yarısında bir sıra işlər görülüb və qarşıya qoyulan vəzifələrin maksimum həllinə səy göstərilib. İlin əvvəlindən başlayaraq rayonda tikinti, abadlıq və quruculuq sahəsində işlər yeni vüsət alıb. Quba müalicə və diaqnostika mərkəzinin qarşısında yaxın müddət ərzində yeni istirahət parkının salınması işlərinə başlanıb və burada işlər sürətlə davam etdirilir. Vurğulanıb ki, 2018-ci ilin ən böyük layihələrindən biri olan və Quba şəhərinin xarici görünüşünü əsaslı şəkildə dəyişdirəcək yeni Quba yaşayış massivinin təməl qoyma mərasimi keçirilib və tikinti işlərinə artıq başlanıb. Şəhərin girəcəyində Su 81 məhəlləsində inşasına başlanılan 7 mərtəbəli yaşayış binaları ərazidə yerləşən Heydər Əliyev adına parkın və eyni adlı prospektin yenidən memarlıq həllini formalaşdıracaq. Məruzədə qeyd olunub ki, Qonaqkənd qəsəbəsində xalça toxuculuq emalatxanası əsaslı təmir olunub, rayonun Çartəpə, Ərməki, Cağacıq, İsnov və Kürkün kəndlərində yeni məktəb binaları tikilib istifadəyə verilib. Bunu həmçinin Quba rayon təhsil şöbəsinin müdiri Rüfət Hacıyev də bildirdi. Görülən işlər siyasında rayonun bir sıra kəndlərində əhalinin istehsal etdikləri kənd təsərrüfatı məhsullarının satışa çıxarılmasının asanlaşdırılması məqsədi ilə Bakı-Quba magistral avtomobil yolunun İqrıq kəndi ərazisində yol kənarında 2 və Quba xınalıq avtomobil yolunun Qımıl qazma kəndi ərazisində bir ədəd müasir tipli bazar tikilərək istifadəyə verilib. Uzun illər yerli əhali üçün böyük narahatlıq yaradan 23 kilometr uzunluğunda 8 kəndi birləşdirən Hacı Hüseynli Gənclər qəsəbəsi avtomobil yolu və bu yola birləşən digər kənd yollarının asfaltlanması işləri başa çatdırılıb və əhalinin istifadəsinə verilib. 2018-ci ilin birinci yarısında Quba rayonunda sosial-iqtisadi inkişafın yekunları və qarşıda duran vəzifələrlə bağlı yığıncaqda məruzə zamanı rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib ki, yol hərəkətinin tənzimlənməsi məqsədi ilə Bakı-Quba yolunun 164-cü kilometr hissəsində şəhərin Heydər Əliyev prospektinin Bakı şəhəri və Xaçmaz rayonu istiqamətləri, həmçinin Vaqif küçəsi ilə kəsişməsində yerləşən dairənin yenidən qurulması təmin edilib. Yol infrastrukturunun yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılıb. Şəhər daxili yollarda əsaslı və cari təmir işləri aparılıb. Qubada quruculuq və abadlıq işləri ilə yanaşı əhalinin təbii qaz, elektrik enerjisi və yüksək rabitə ilə təmin olunması üçün görülən işlər də sakinlərin yaşayış şəraitini yaxşılaşdırılmasına xidmət edib və bu sahədə işlər davam etdirilir. Rayonda həmçinin kənd təsərrüfatının inkişafı məqsədi ilə müəyyən işlər görülüb. Kənd təsərrüfatının inkişafı sahəsində görülən işlərdən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevlə bərabər Quba kənd təsərrüfatı idarəsinin rəhbəri Allahverdi Xudaverdiyev də qeyd etdi. Hesabat toplantısında rayonda gedən quruculuq işləri ilə bərabər rayonda keçirilən kütləvi mədəni tədbirlərdən də söhbət açılıb. Qeyd olunub ki, rayonda çoxsaylı yubiley tədbirləri, təqdimat mərasimləri, maarifləndirici tədbirlər keçirilib. Tarixi, bayram və anım günləri ilə bağlı çoxsaylı silsilə tədbirlər təşkil olunub. Hesabat yığıncağında Quba rayon icra hakimiyyətinin başçısı toplantı iştirakçılarına müraciət edib. Mən istəyirəm ki, elə bir komanda formalaşsın ki, elə bir komanda formalaşdı ki, hər yerlərdə öz işinin icrasını tam təmin etsin və mənə də tamam böyük layihələri, böyük işləri icra edib. Mən demirəm ki, onlar işləsin, mən dincəlim. Əslində, bugün məndən çox şəhər gəzən yoxdur. Komxozun müdürüdür, icra nümayəndəsidir, bələdiyyə sədridir. Və bunlar bundan ötəridir. İstər şəhərdə, işlər qəsəbələrimizdə. Ona görə hər bir kəs öz vəzifəsini dönüdünü deyirəm. Sonra işdən azad eləyəndə də heç kəsin haqqı yoxdur bu gün məndən inciməyə. 2018-ci ilin birinci yarısında Quba rayonunda sosial-iqtisadi inkişafın yekunları və qarşıda duran vəzifələrlə bağlı keçirilən hesabat xarakterli yığıncaqda məruzə ilə bağlı qərar layihəsi oxunub. Qərar səsə qoyularaq qəbul olunub.